Hörmətli izləyicilər, bugün Qəbələn mərkəzində, polis idarəsindən yuxarıda, yolu asfalt, 2 sot yarım torpaq sahəsidir, qubçalı, bax, belə baxçası var, baxçalı, həyət yanım torpaqda baxçadır. Buradan dağ mənzərləri görünür. Kommunal xətləri hamısı var qapının ağzında, 2 sot yarım. 21 min manatı tam sənətli həyət yanı torpaq sahəsi təklif edirəm. Təcili satışdır, maraqlananlar. Təcili yaza bilərlər. Çox gözəl ağaçları var, meyvə ağaçları. 2,5 sot, 14-ün 18-ə. Eni 14, uzunu 18 metrə. 21 min manata həyət yanı qubçalı torpaq sahəsi. Bax, Tufan dağdakı Qəbələ kafe görünür burada, baxın. Baxın, Tufan dağın. Həyətdən Tufan dağın yuxarısında Qəbələ kafe görünür.